Bugündən Ermənistan Respublikası tərəfindən törədilən geniş miqyaslı təxribatların, kiber insidentlərin qarşısını alması məqsədilə ölkəmizdə internetin verilişinə tətbiq edilmiş müvəqqəti məhdudiyyət işğaldan azad olunmuş və keçmiş cəbhəyanı ərazilər istisna olmaqla aradan götürülüb. Məhdudiyyət səhər saatlarından etibarən ləğv edilib. Qeyd edək ki, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi 27 sentyabr 2020-ci il tarixindən ölkə üzrə internetin verilməsinə məhdudiyyətlər tətbiq etmişdi.